Salam, çıma xoşatam çəkən. Umru dodo redaksiyada çıma dıqla Azizəhova mehmanı. Esə avni başma təqdim bakam. Çıma Azizə Gülərova çıma mehmanı iyan çıma çıma yoxa. Avni dəştə çıxna eminnə çavun no pəmlə bər zağ təqdim kardım bir də. Peşə çavun mənə şairə nomi təqdim bakam. Çıma Babayeva Gülara Xanağa kinəyə çama mehmanda minnə çama Şahmarova Samaya Güləlikinə. Gülara çılğın xəyal. Samaya Güləlikinə. Dıqla hobamın iyon. Deməli çavon xalam web tici kimi xoş atamış o akont. Gə abunə çıstırıq üç buna vodə ki dəmə qəfşəyədə iyo dəmə səsxan kardiyədə səsxan kardiyədə bu da abun həyəcan davunun. Danım abunun. Nasıl başıma xaşımam başıma redaksiya? Sağ ol, Rada Dodo. Təşəkkür kardam ki, mənim oyu davadım karda. Reis abi, tı xaşıma, tı koncu bir şey ne olub? Dedi o bəyəsə ki, maşmanın bindəni. Şimdi gülərlik günlə, çamaya gülərlik günlə, çama redaksiyada və ben o dəvə bindim onun o karda. Ancaq ki, çama gülərə qovamın, çama şuqa xaşanqam oynamın isbi, xalan bandasıda çama asıl otay. Avun dönünün ancı lankını poladı diyor. Yani diken ki jul buldum ama çavun veriyorsun dedim. Jul nam nam ik yaparsın. Peşu ve hamru barusun enane. Geçim o iyi hesap eder. Babuz. Ve iyi hesap eder. İyi. Ha. Jul buldum ki çamakine Gülay'a Gülay'a hova buladı medeniyet sarayda. Yani ben vakti sabiti dönemede vaktin adı kulübada kulüp müdürüş kokarda. Ayo bir konuş kokarda. Yani ben vakti sabiti Sabeti vaxta da ki, həm hansı kitubi müdürədi, rəqs, dram, çədənlək və pişu, zərb ilmun, juhuqla, kinəlim rəqs qrupu və bu budum ki, toluşu mədəni, türki mədəniyyəti orada. Esə tır, geç-geç, ıştan qarmamanı qarpıracaq, qabaraz qalar, qodmət də qalan vardır, hani, juhu taxilatın varsa, bu da çıxına, çıçıq o qarada, dənəkinə. Mədəniyyət sarayı, Buladi Mədəniyyət sarayı filiali müdürüm kokarda. Ayı çımı dram dərnəyimin bəyə. Çımı zəlifin nəsə hər növbə imənə sonra kokarda. Davun nəfəsi nədə, doğrusu nədə? Bəli, hər tüpəyə soruyu. Bəli, bəli, bir cümün bəyə kokarda. Bəs tıb bunu çətin abil, çətin nədə bəyə? Məsələ kompet bir şeymiş qan, ver bir nəbə. Ver bir nəbə. Demək, ənədə kuğun çıxına tıb rəlosun da bir. Ve karbonmanda kırayı, ve içi pence şu ağaçtan, o beden çoğu karbonu, çoğu nağara, çoğu hama pekatan bardan. Bebece veri, vazge. Başta, başta pul bulmak peşiyor, toy kukarda yazılmış. Zaten az kumpide, esas kubakan. Ama işte imici maaşım ise, o pence olsun adı reşotkan buz kardı. Nağara, çağ aşağı. Nasıl araştırma imanda? Nasıl imanda? Tıma için umusu. Hani batakla sır okam ki, bir aktivin abına baba diyakardan bola değil, poloklar ise dayanıyor. Yani sen diyarsusun müzeyi başıma ama salın bu da, abına bir aktivin diyakardan bana bağlı. Bindim ki, abına aktivin, ama hala ayı çabuk, mehman benim. Deşime bayı bırak başım o baba bola değil. İnşallah. Deşi bayı bırak. Hiç zaman da anladım tırcağı ayı kokardır. Yani şuma bu deyin ki, şuma kardakun esen ayımandan şuna bak. Babada sosyal şəbəkin nə bilir? Bəli. Babada qazetiniz bil, babada başçıdınız bil. Isa sosyal şəbəkin bir maydun bir şəkdir. Baba ki, cəsə ötünü... Sosyal şəbəkin ne çıxar? Çox şey... Ne çıxar? Çox yeni odam üstə ne doydasın, ne haç yıldan üstə. Çünki dünya da üzerindəki... Bəli. Bolada tez, bolada yine çiç üçün qarda. Çiç qarda. Deyə bəb, bu vaxtı gül... Bəs bugün də təxilədi. Bu ki, samaya dedə bəsə bu təniki dodur edək. Samaya zıbda. Çamaka dodur edək səmiz. Amir təxilədi ki, nə olur? Çığın olardı da, bak, çıma şinə çəka. Çıma Azizə, Hovun, Moynun. Çıma dodun olardı edəm. Zambıkandan çı, gazete dümütunlu, çıma video dümütunlu, çıma nümrün üstün. Dodur sardıl bu kanun az bu. Bak, bak, icazə dur. Asılı qlim müdürüm ben, Mahrabali İsmailov. Bəli. Salın burada. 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 Salın burada.
بس آب مهرمالی بولی بس تا بکوه دا بیاده از بجونه دا بوچه اومانش که آتا که انترویو بیاده تا انا دا سمتی تو آتا باقتا سو من اومه کشت بیجم بششه چقم دا مارده اینشالله گلن دا بوم یاده داما گرشمش ایبلمش بشه Görüşmüş beyne bindim var ama nıştan tırkı gəhşədən çıma az izə xal. Bindim mon kardı görüşmüş, evlənmiş kəxvan bi, iminci iminlə. Sən torşi zovun tərəfi, pastanı sıxanı nıvuşda. Hesu, pastanı nıvuşda. Şinə bu, torşi gəh burada. Facebook'da nış... Facebook niye? Bəli, bəli, bəli. Facebook, Facebook. Amını hama be efir badom ki amın çama inaz zavonyan, amın çama inaz zavonyan. Ne ama inaz zavonyan çok zavonyan. Çok zavonyan. Zavon mu yuda pekar bazı sen inan mı yuda pekar? Tabi. Çemi hanıma hobun galan badastin şairen dönünen. Ama işte şu şeyin şimdi kapşay da var ki çok mu hestim onu şahvan şman ama ne bu bendenen. Yo bu nıştan bana kalikası ki bu nıştan işte ne pekır namun ne. Ama işte verişi kaşa kaşa bana bana şu şeyin şimdi kapşay da var ki yanında çok çok az namun ne. Esap şuna gülara hava vardı bu otum ki abdiye makanan ki peş hani ay kokardı hani yani bu otum ki. Görüşüm bir de. Çabuk bindim on bir yerde. Açay zınlayan kon, ayoku dua beden. Yani peş be, şehir navuşta. Hemen ki boşuma gördüm teşekkür namunu şeste. Hem ki Azerbaycan kütlevi informasyon vasitun yani ili ki soru beten pevara şaireyi ay başıma buldum. Ama açay cogla teşekkür namen ki nesne kızım kızım kalan medya mükafatı laureate diplom dua babay. Hemen ki teşekkür namen Hestin ki Ahali Sosyal Müdafiye Nazirliği bəyduaşı Çımı zınayın anada Həmən ki kütübün beşə, nəşmə ilə kütübün beşə Yəni şiir edə... Sən yəqli hazırda bəy... Əsər nıvışdan, əsər qıların kütübü əsər Samaya xanım yan şıma zınayın ki Əvan Qızıl Qələ mükafatı lariyyəti Çəmə prezidenti mükafatısa Həmən ki Azərbaycan Əlmuşdun İbimoni üzvü Və şom ki Həmən bir və tədbirin adı Dəvət qarda və də Samaya xanım, həmə şairə, həmə ki əçə kollektiv yolu əçə bu qədə bu qədə coqla çəmə rayonun adı Hobun bunu istəyir ki, çəmin məclisin adı, yığına qədə əyəm bir dedəm Çəmə işte coqla işte çiçik əpəki dəvun bakaş, əlava bakaş, tıqı qardiyə də Yəni çiçin o qardə bu xal bir o, bu boladir o Çiçik harçda təşdirdə Bütün boladir, bütün tədbiri bu İşte bayram var, işte, işte bayram, 8 Mart bu, işte yeni şəmiyi bu, tozası bayram bu, həm az davranım, həm təşkilim qarda, həm senaryum namışda, həm də aparıcı qamazayım. Bəli, bəli, bəli çox. Oştanım qarda. Qom piyəmi qarda bir, piyəmi namazayı qarda nəzbət ki. Bəli. Amma bu qada, qo benim məcəbə sərəşdə mürakas, Məhrəməli İsmailim var. Abə bir təşəkkür qardam ki. Ama bakma sadı sadı bu da hay. Ve maydu beş. Bir beşe inşallah. Allah o. Yani başıma çoklu sol mesle, pas mesle ki Çımı Şinova. Şuma kaynamasana ki Çama dodu Numada Glak gazet molesti. Bir vakit masam biri. Ama Çımı imkanlı bir beşimci oldu. Masa be, bata rasa be, çünkü da boladı da gazet. Hamam kadar boladı. Boladı da bir mi dedim? Pencü gazet duydum, çünkü pencü san bir bedel. Gazetim bir bakardı. Duydum, mektebe de pevulu karda bedan, handakasını işte şehit olsun. Boladı şehidin hakkında gazet ne uçtu? Ama Eldar Elgaroğlu, Çama Qılacızlığına müəllim istəyir. Şuma Elgar müəllim azınlar, şəhidin barədə kütüb alını istəyir. Yəni, bu barədə qanun vasitə sağlıq. İştə avludun vasitə qəzeti Pevuluqdan dəsbadas duydum. Yəni, Pevuluq ardıydım. Və əpimi ki, çıxın bə qoladıcın o var dedim ki, xaymanda buğun istəyir. Kinun istəyir ki, dəsbəqatdanan, dəsbəq bu adamın. Çama Hacı xanımın istəyir ki, Hacıun istəyir ki, Zəhmət növə, bu nezunla da bir bazinə ki, az bomba boladır, əncəb amma maddi dəstək lazım ki, kali, bronz çənini, nomi qətin bidəni yiyor. Yəni ki, də təylə dastını şanım, əməki çəmə xarcın, abon çı tərəfi, işte qeypə ətim. Yəni, Türkçə qəzət zını, Şıma qəzətun zını, əsə vindunə qəzət, işte Şıma piki zını, bəli, şuabim ki, Şıma piki qəzət çıxın. Az bəy şun ki, çəmə...
Sama turşu dolu gazdeşi se. Çok. Dıştan kısa hayat ona bindi. Masam be, ma bindem ne be? Ev şunuz. Bakın be taşak. Ve sağ ben bir tane. Çok çok işte, bu karda sonunda bu kadar değil. Bak da yola ku bardaş. Hayvanda ku bardaş. Mühakka sakar diyeceğim. Ben. Sen ku pide bardaş. Ama ki tabi Allah da şu bu kaşanda son bütün mu pide mi bakam pide mi? Ne bir kardeş? Zınar pide ne bir de kardeş? Çatı o bu, çatı o mu? Dal pay bu bu ki azay bakam. Ben bu da şu bu kardeş. Şu ma hiç bir kardeşim benim ki çok kazancım var be. Şoşo kardeş kardeşim bu kardeş. Düze. Bu işte kazancı pişleşmiş ne bir bu işte pencer imici maşumsu reşotkamsı. Çoğunlar, başlamak sence mali çekil bak aşama şey ne yapalım? Şahsız yüzeyi şılamlar. Çünkü hep var müziği. Şimdi burada mı? Es adıma başlamak ki, tıçıçı kaçta, gada gada akçının ayıbı var. Mesela çoğunlar bilin de, hemine yarışmasızlık müziğe de kokardı akçının internet ozundan. Zaten abunam, ben de sporçan gibi burşun, şu şey, bu karşının nüşü bu da. Abunam bana başıma şunu diye akardı mavut ben. İnşallah abiye bakarsız başıma dolu gazete işlerdim, şu bakarsın. İnşallah. Elbette ki duydum. Bak bu rastım. Ama duam ekip bu da abim pek atım. Bak bu rastım. Rastım bu da şuan bana bulmuştu. İnternette de az ha. Çımın nümrün har var. Atsalın bu da gülüm olan bir kere Afiye Hanım. Abay bu oluş pek at. Bayın oluş her şey havasını. Abay yiy ben bu. Bak yani ki yolu diyen bir yolu. Diyen yola değil. Diyen yola ancak ki abın azından ne? Bir madene sarayı dinmiyor de. Ay şu an az kasım var orada. Böyle bir başka de. Babam başımın barası muşina şu tıkı kapı canamın. Tıbam ana kadar şehir bu han zahmetini bu. Say şey Şayra Hanım'ın bu da işte şehrin düz bakan, havuzu bakanından. Tı işte şehrin adakı iyile bana bakışa baka başına. Bu te bazı ne cese? Bu te bazı ne? Bu ot bu masna. Şu kon şeydi bu. Kon gula başladı da bu çöpede. Hayan bu ot çama baktı şu. Sen de biraz kes askerim hakkında şeyler bulmuşlar. Bulut, bulut. Azayi tuttum. Mas askerim hakkında az fikirle çıkıyorum ki açımız o asker işe var muharebe. Az bakayım bana bir şey daha yuvarlaşayım. Ma. Dayı, dayı bıra, canlı daşıyor. Ha. Neyse çok iyi şey bana ayrı beş iki numuştu be. Sen de bir isteği var. Cepheye gitmek. Oğlunla çiğin be çiğin dövüşmek. Sinene dolupdur. Anal aynası, sen de bir əskərsən, əskər anası. Şəhidlər verilir, oğlu yaralı. Başın qürurludur, dilin dualı. Sinənə dolubdur, vətən faydası. Sən de bir əskərsən, əskər anası. Bilirəm könlündən keçən arzunu. Sağ qayıtsın oğlum, görüm toyunu. Həvəslə mən deyim, nəvəl aynası. Sen de bir əskərsən, əskər alsın. Ey müqəddəs Azərbaycan qadını, qov dedin torpağdan mənfur yağını, get, hünərli döyüş, aslan balası. Sen de bir əskərsən, əskər alsın. Qələbələr sənin, sənindir ana. Dualar oğluna sipərdir ana. Qorxutmur oğlunu güldə yarası. Sen de bir əskərsən, əskər olasın. Sen de bir əskərsən, əskər olasın. Ve sağ ve şimdi o ve şovim yani ki çılçır yüzüne müharibə də, canlı da bak. Çamaşayı da bağlı ne kadar rahmet bakar. Çünkü ki hala ağıl ilerçimiz var ki basker başı kadar babam çıkar o kadar. Sağ ol. İşte mevziyeti imtihanı budam o kardı. Amanan ne baba bindir. Samahat Hanım, Samahaya Gülalik inaçta şehrin deyilə bu han bamana. Yaman bada spoçaş interneti ise öpüm adı da kaşanına sadı da müziğe sadı. Sadı mı? Ama ma vardı ki Dodu tıka bak hanım mandayım mani ki peyvanı kardı. Ne şeyin de Dodu böyle geldi. Bu hem işe Dodu redaksiyadan, Dodu Aragat Ugat'tan, salon da çama çıka toluşun. En müqəddəsi Rujina'da, Rujamo'da, Rujamanga'da, dışma görüşmüş bir dama. Çıka Rujunda, hep çıka Rujunda. Dışma görüşmüş bir dama ne bir hoşu. Xüsusən de İrada Hanım, İrada Dodu. İrada hem için çama vayi, bu adıca vayi. Ama nasıl bolduzun mu yani? Qırda bir dama var. Vayi ise. Ama bir şans. Vayi ise qırda bir dama. Dayı bu dama, sırı dama. Vayi ama kısa bir dama.
Dodu, yani inə dodu deməkdir. Bir dəfə belə Tolşa şeir buldum. Zındayın ki, sağ olsun, hani artık Tolşa'ya da kitab növüştüm. Bir de şiir növüştüm, esse növüştüm, hekaya növüştüm. İnşallah ki, yavrum çapalı. Bədo, zəyibamı redakta var, bak, herkəsi dostan yanar olur. Sözsüz, Bədo, sözsüz. Bədo, kurumunu seviyorum. Sən bir dəmi, başıma gülə şehr almağam bakam, əzizət oluşun, çıqat oluşun, xosat oluşun, çımı buğum, boyluyum. Toluş əkinə. Müəxulun bənə mori. Şatışırı, toluş əkinə. Doruza bolu, nafnozuq. Şimişore toluşakine. Hem iner hemen dodu. Şine gandı işte sadu. Sıvını demek ayıdu. Çaşım gıyda mıra toluşakine. Navı haşit aştı daş. Bana rüşne vaşı daş. Çaşım oru kaşı da. Amçı sarı. Toluş əkinə. Nibə umru eti bu, vindi coye vıtı co. Basonu hecu baku, dılı pırı, toluş əkinə. Takarda eşqi kapı, vıli zizəy bən mavud. Samaya tınan boğud. Gilamarzayı, rayfonu, müşk əmbəri toluş əkinə. Müşk əmbəri toluş əkinə. Sağla olsa, Vesar Bey, xıdırışdır, alamətik gözəl. Gözəl, sağ ol, Vesar. Çımışın oğlan, çıma xaç olmayın. Qazetunun başıma baxşam da, ışınla baxşam qazetunun babiyan için o. Pişiyyədə dışda bu banam, gək anam, çiçəsdə keçni. Eyən ki, çımıncılar al var, var, tabi xaç olmaz. Biz şobim ki, çımıncılar al var. Həm yolun suxanın batı baxşayı, bu xan, tikan, sandin bu bu, tikan, diş bu bu. Şıma qalam, qalam da həminə suxanın adam bir okudu bu bu ki, Ama nabıştan bir baxşa bəbə botunu, Cəhəçəman olma, Cəhəçəman redaksiyan olma. Çi əpini, çıma çı arzu, noz üniversitə, Cəhəçəman redaksiyan, çi əpini bindi. Və o mən moynan dəşim bə redaksiyan, yəni Cəhəçəman tılışa zıvun adı bə qılar redaksiyan. Çıxına başıma təsir qardı, başıma kokarda o da mənim. Yox, o zaman ışıdan parlaq doğma vura onun bir şiması. Yəni, həminə mühəbbətin bindi zına ilə nə yox? Yəni, keçikuna buğdum ki, ona bir rıluşda qədər. Rıluşda qədər. Aman ki, yəni, vəsəqbəndən ki, umun, əkəşə mə çox suxanım ni, azınışda səkişdə baxam, da suxanım vurur. Buyur, buyur. Avrupa redaksiyon umadaşı deyil, öyle başta doğma qədər qədəşdəm o. Təbii, çəməz zıvını, çəməz zıvını deyil, adama qarşıda. Kimisə qarşıda ki, qarşıda. İyə qalar Türkəkinizdə, bu anan Tuluşu qəpməz anamıqda, nə, nənə ki, nə, amma bu Tuluşu qəpməz, bu, çüm çüqə, çüm azizim, çümü xalq, çümü xoza Tuluşa xalq, azan şuma komikdən, ma şuma komikdən, əgər tınla mı komikdər, çəma suxanlan bu da ginnə bun, haqqəsi şəxalan iş bu bu da. Başıma qalas qon basa da verir, şuna da botan be, iyan botum, yəqin çəma isə dəyəqə çağa baxımın istə, botan ki, Ruçka bir də karandaş. Çıxına bəbə, çəmə, xalam, xalami. Bəs, karandaşı keç oldu, amma çəmə baladın, bir çəkələ verirsədən. O dən, dodu, əm külə sütə. Dün çox nasıqan, külə sütə. Dün külə sütə, dışda qəpəmə soq. Dün nə et, çinə qov, azdır külə sütün boş, nə süt bu, nə min, nə başda mi külə sütə. Ay, sağ olun. Amma çəmə sığın. Bu anla, kışta zonla da qəpəmə. Əsələ, çəmə az zəğulam, pəcək əxbarcımın davamı, əsələ verici uruqnamı, bu anam var redaksiya, bu anam toluşu qəxbıcanamı, ki dəcəki davət baqab, bu anam, bu da dodub o başmaqa, bu bindənim şinədi, çəkədi, çəmə az zəxal, dəqədən nəmi umri, vəsli pəcminə rücə ki, azan rücəm, uçda toluşa xalqı, bu adə rücəm, bu adə. Xıdı baxama rüca qatakasın komaq bubu. Kiçik burda burdu, dodu işte ruada, karbon işte ruada. Xoşa çıma, xaşıma, çıma aziz ava. Şıma vuran istə, çıma dəlisə də. Bu ana, haruş bu ana. Dıxıdı komaqi, umri, işte verir üçün
ve binom orosne umrichana dagla hova gulara de samaya che lankni bolade dio che dodore taksa mehman bo li khoda amona da bo manda chuma khoda tam sha kon sarvana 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 hamishe shuma ne vinja